Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Zəlzələ nəticəsində Suriyada 2,5 milyondan çox uşaq risk altındadır. Türkiye'de bu rəqəm 4,5 milyonu ötüb. Bunu Birleşmiş Milletler Təşkilatının Uşaq Fondunun regional nümayəndəsi Məhəmməd Əl-Həvvari deyib. Onun sözlərinə görə bu uşaqların ailələri təbii fəlakət nəticəsində ağır vəziyyətlə üzləşiblər. Onlar evlərini itiriblər. İçməli su qıtlığı yaşayır və vəba xəstəliyinə tutulma riski ilə qarşılaşıblar. Hazırda Suriyanın şimalında və Türkiyənin cənubunda olan komandaların əsas vəzifəsi vəziyyəti qiymətləndirmək və daha dolğun, aydın baxışa sahib olmaq üçün mümkün riskləri daha dəqiq müəyyən etməkdir. Əl-Həvvari bildirib.